Boş gördük değerli izleyiciler. Ülkede ve dünyada baş veren en son haberlerden anındaca haberdar olmak için günlük haberler YouTube kanalımıza abone olun ve bildirişleri açmağı unutmayın. Azerbaycan ərazisində Martın 25'ine gözlenilen hava şəraiti hakkında prognoz açıklanıp, Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıp, Bildirilib ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin değişken buludlu olacağı, Ara bir tutulacağı əsasən yağmırsız keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə ara bir yağıntılı olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 770 mm civa sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80%, gündüz 55-60% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi şərq rayonlarında ara bir yağıntılı olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 12-17 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Günlük Haberler YouTube kanalımıza abone olmayı ve videonu beğenmeyi unutmayın.